İndi Kursk'da Ukrayna dəfələrini elan elədi ki, Kursk ona görə götürüblər ki, Rusiyanın danışıqlarda daha razılığa gələn tərəf kimi, yumuşaq tərəf kimi olsun Rusiyanın mövqeyi. Bəli. Rusiya bir təzyiq vasitəsi kimi istifadə eləmək istəyir Kursk'ı götürməklə. Amma Rusiyanın prezidenti də tapşırıq verdi ki, Kursk nəyin başına olur olsun azad olunmalıdır. Yəni, biraz da təhqirami istifadə işlədi ki, qovulmalıdır ora girən hərbi qüvvələr, quldurlar, banditlər bu şəkildə. Onu gördü, Rusiya o istiqamətli qüvvələrini cəmləşdirir, amma Rusiya göründüyü qədər də güclü deyil. Göründüyü qədər də güclü deyil. Son vasitələrə əl atır, yəni təlbiqat kimi istifadə eləməyə çalışırlar ki, güya hər şey qaydasındadır. Güya müqavilə bağlayanlar çoxdur. Amma əslində, siz də izlədiniz ki, Rusiyanın prezidenti vəd elədi ki, kim bu döyüşlərdə iştirak edəcəksə, Kırımdan torpaq ərazilər alacaqdır. Yəni, hədiyə olaraq bir neçə hektarların ərazi alacaq. İnsanları bu şəkildə torpaqla, Kırım torpağı ilə maraqlandırmaq, şirinlikləndirirlər ki, onunla döyüşlərə geçsinlər. Yəni, bəlkə də ən son addımlardır bunlar insanları müharibəyə cəlb eləmək üçün. Heç kəs müharibəyə getmək istəmir. Özü də mənasız müharibəyə getmək istəmir. Nədə bu müharibənin, əgər sənin ölkənə, əgər kimsə hücum eləyibsə, işğala məruz qalmışsansa Azərbaycan kimi, Azərbaycan oğulları, Azərbaycan qızları ayağa qalxdılar, ölümə getdilər, şəhidlik zirvəsinə yüksəldilər. Nəyə görə? Torpaqların işğal altında idi. Amma Rusiyanın tərəfindən də mənasız bir müharibədir. İnsanlar da özlərinə sual verir ki, Rusiya istədiyi nədir? Ukraynanın hansısa bir ərazisini götürmək istəyir. Ukraynalılar da yəqin yavaş-yavaş özlərinə sual verirlər ki, yəni biz Kırımı istəyiriksə, Kırım uğrunda bundan başladı, Kırımdan başladı bütün deyək ki, mübahisələr və bu dünənin də məsələsi deyil, Kırımla bağlı Rusiyanın hətta ictimai səviyyədə, o Sovet dövrü dediyimiz dövrdə də mütəxəssislərin arasında, tarixçilərin arasında, hətta bir tələbə vaxtı, mən Moskvada oxuyan vaxtı, gənclərin arasında onu mən müşahidə edirdim ki, Kırım mübahisəsi gedirdi, tələbələr, gənclər mübahisə aparırdı, Kırım kimindir, Rusiyanın yoxsa Ukraynanındır. Yəni bu Kırım məsələsi əgər bu dövrdə 1954-cü ildən başlayaraq o məsələ ortaya gəlmişdirsə, hansısa formada bunun dinç vasitələrlə, mən belə hesab edirəm, dinç vasitələrlə yolunu tapmalıydı. Rusiyada sərf eləmə, müharibə Ukraynada sərf eləmə. Ukrayna qədər dağıntıları məruz qaldı. Və hədəf nədən ibarət? Doğrudan mı verilən itkilər nəticəyə çatacaqlar nəticələrə? Ukrayna cəmiyyəti artıq bundan bağlı düşünür ki, bizim varmı gücümüz? Bizə indi silah verirlər, hər cür silahlar verilir. Təyyarələr verildi, F-16-lar verildi, indi F-35-ləri istəyirlər verməyə. Bunlar kifayətdir mi biz öz hədəfimizə çataq və Kırımı yenidən qaytaraq Ukraynaya? Artıq Ukrayna cəmiyyəti müxtəlif səviyyələrdə onun üzərində düşünürlər. O təbliğat hər yerdə indi müharibədir. Müharibənin özünün təbliğatı var. Rusiyada, Ukraynada təbliğat gedir ki, axıra qədər, qələbiyə qədər döyüşməliyik. Amma mən isə bilirəm ki, bugün kənardan dayanıb baxanlar daha çox. Bir tərəfdən Rusiya qorxma deyib, Rusiyanın güya yanında olan Çin də öz maraqlarını güdür burada. Sözsüz. Eyni zamanda Ukraynanın arxasına dayanmışa silah veririk, sursat veririk, maliyyə milyardlar ayırırıq deyən Qərb də öz maraqlarını güdür. Və ikisi də hər tərəfdə hər ikisi də.